Adil, son günlər donuz qripi ilə bağlı təlaşlı xəbərlər gəlir. İstər-istəməz cəmiyyət arasında da bu çox həyəcanla qarşılanır. Bu barədə nə deyə bilərsiniz ümumiyyətlə? Ümumiyyətlə, əvvəla məlumat verim ki, qrip infeksiyası, virusu karantin infeksiyasına aiddir. 4 karantin infeksiyadan biridir. Vəba, taun, sarı qızdırma və qrip. Bu, təbii çiçəyin yerinə daxil edilib. Ümumiyyə Səhiyyə Təşkilatının predmetinə aid olan bir prosesdir. Çünki bu, ayrı bir ölkənin problemi deyil. Əgər qrip infeksiyası varsa, bu ilə Ümumiyyə Səhiyyə Təşkilatı məşğul ki, bunun epidemiyanı lokallaşdırsın və yayılmasının qarşısını alsın. Qripin 3 növü var. A, B, C virusu, A, B, C ingilis hərflərindəsə. Yəni, epidemiya meyilli forma A virusudur, A virusudur. Bu, donuz qripi də H1N1 virusu, A virusunun bir ştamıdır. Təsəvvür edin ki, A virusunun 2000-dən çox ştamı var. Yəni, hər il demək olar ki, bir ştamla bu peyda olur, hələ elmə məlum olan. Və A qrip virusunun ayrı-ayrı ştamları zamanında çox böyük epidemiya törədiblər, çox saylı insan təlafatına səbəb olublar, ona görə də bu ciddi buna yanaşılır. Məsələn, İspan qripindən zamanında ölənlərin sayı taundan ölənlərdən sonra yer kürəsində, infeksiyon xəstəliklərdən kütləvi ölənlər ikinci yeri tutur. Yəni, bu dərəcədə buna ciddi yanaşılmalıdır. Donuz qripdə 2009-cu ildə donuzlarda və insanlarda təsadüf edildiyindən simvolik olaraq bu cür adlanır. Və 2009-cu ildə də xeyli insan təlafat olmuşdu və bu zaman ölənlərin təşrihi göstərir ki, ölənlər birbaşa virus infeksiyasının özündən yox, onun yaratdığı ağırlaşmadan, pneumoniyadan ölüblər. Yəni, virus həyatın qeyri-hüceyrəvi formasıdır. O, bir nukleotid zənciridir. Bədənə düşərək, orada orqanizm resurslarından istifadə edir, artıb çoxalır, toxumaları zədəlir və orada olan bakteriyalar, mikroblar orada daxil olaraq iltihab proses törədir. Xüsusilə də bu, nəfəs yollarına, ağciyərlərə aiddir. Və donuz qripinin Azərbaycan olma ehtimalı kifayət qədər böyükdür. Ona görə ki, Gürcüstan-Azərbaycan sərhəddir və əhali daim miqrasiya durumundadır. Bizim orada xeyli soydaşlarımız var, gedib gəlirlər. Gürcüstana, müalicəyə, başqa turist səfərlərinə gedənlər var xeyli və bu infeksiyanın bura gəlmə ehtimalı çox böyük reallığla üz-üzədir. Və Ümumiyyə Səhiyyə Təşkilatının bu konstatasiyası da təsadüfi deyil. Ona görə də bu məsələ ciddi yanaşılmalıdır və ayrı-ayrı buna məsul qurumların bu infeksiyanın olunması haqqında bəyanatından da mən bir lüzum görmürəm. Əslində, əl-qolu çirməli bu işə başlamaq lazımdır. Yəni, ən azı Ümumiyyə Səhiyyə Təşkilatının tövsiyələri var və bu tövsiyələr əsasında hərəkət edilməli ki, infeksiya vaxtına lokallaşdırılsın və onun qarşısı alınsın. Həm preventiv tədbirlər, qoruyucu tədbirlər, həm müalicə tədbirləri, həm ümumiyyətlə əhalini maarifləndirmə istiqamətində iş yetməlidir. Çox təəssüflər olsun ki, indiyə qədər biz televiziya ekranlarından belə bir təbliğatın aparılmasını görmürük. Və bu işə məsul olan qurumların verdiyi açıqlamalar da ən azı təəssüf doğurur. Yəni, bu situasiyanın bir üzəyi. O ki, qaldı bu yaxınlarda dünyasını dəyişən idmançı və tələbə qızın leptospirozdan dünyasını dəyişmə məsələsi ciddiyası. Mən yenə deyirəm, bütün təsadüf ölümlər, qəflət ölümlər, xəstəxana ölümləri, evdə olan, bunlar hamısı məhkəmə tibbi ekspertizasının predmetidir. Məhkəmə tibbi ekspertiza deyə bilər ki, bu ölümün əsas səbəbi nədən ibarətdir. Qalan bütün hallar fərziyyədir. Və siz diqqət edin, əgər hansısa bir onkoloji xəstə terminal mərhələdə ömrünə bir neçə sayılı günlər qalırsa, kimsə onu zəhərləyib də öldürə bilər. Artıq burada bir qəsd məqamı var. Yəni, ölümün birbaşa səbəbi yalnız və yalnız məhkəmə tibbi ekspertizası zamanı təyin edilir və bu ilə də bu situasiyanın, ölümün nədən baş verdiyi birbaşa araşdırılır. Yəni, burada cinayət tərkibi var, təbii ölümdür və yaxud nədir. Sonra donuz qripindən ölmə halından bağlı. Əgər biz ehtimal eləyə bilərik, yəni ümumi kliniki vəziyyətə görə, xəstənin simptomlarına görə, xəstəliyin gedişinə görə. Amma mən yenə deyirəm ki, bu tam dəqiq diaqnoz ola bilmir və biz bir mənalı deyə bilmirik ki, ölənlər nədən ölüb birbaşa donuz qripinə. Amma bu cür
xəstəlik bura ayaq açıbsa, təbii ki, bunların ölüm halları da olacaq. Ölüm hallarını gətirən səbəb nədir? Ölüm hallarını gətirən səbəblərdən biri immun sisteminin zəifliyi, yanaşı xəstəliklər olması və bir də insanların rejimə riayət eləməməsi. Bizim hamımız bu qripi və qripə bənzər əlamətləri, soyuqda əmə xəstəliklə ayaq üstə keçirik. Ağırlaşma baş verindən sonra artıq çox vaxt gec olur. Təəssüflər olsun ki, elə ölüm hallarına səbəb bu olur. Və televiziya ekranlarından insanlara bu məlumatların, maarifləndirmə məlumatların verilməsi nəyə əsaslanmalıdır? Ona görə ki, insanlar riayət eləsinlər buna. Xəstələnən zaman yataq rejiminə keçsinlər, çoxlu maye qəbul eləsinlər, otağın havasını intensiv ventilyasiya eləsinlər. Yəni, bütün bu sonra həkim çağırsınlar, infuziya lazım olsa və s. bunlar həyata keçirilsin və bu orqanizmə kənardan bir köməkdir. Amma ayaq üstə bunu infeksiyanı keçirmək daha ağır fəsadlara gətirib çıxara bilər. Ona görə hesab edirəm ki, insanlar diqqətli olmalıdır. Təəssüflər olsun ki, biz qripi bəzən soyuqda əmə xəstəliklərlə səhv salırıq. Qripə bənzər əlamətlərlə gedən çox saylı soyuqda əmə xəstəliklər var ki, onlar yuxarı tənəffüs yollarını parazitləyən bakteriyalardan, mikroblardan, adenoviruslar, rinoviruslardan qidalanır və bəhrələnir. Amma konkret olaraq qripin A virusu, donuz qripi, bu konkret bir ştamdır. Bu, xəstənin ifrazatlarında, xüsusilə burun axıntılarında identifikasiya olunmalıdır və ona uyğun da müalicə tədbirləri görülməlidir. Amma istənilən halda bu xəstəliyin lokallaşdırılması üçün mütləq ciddi şəkildə karantin tədbirləri görülməlidir, əhaliyə lazım məlumatlar verilməlidir, xəstələnənlər effektiv müalicə olunmalı ki, ağırlaşmalar baş verməsə, mümkün qədər bu prosesdən biz az içkilə çıxa bilək. Əsas hədəf budur. Adil bəy, siz də qeyd etdiniz. Ümumiyyətlə, regionda əgər bu bir çox ölkələrdə, demək olar ki, əksər regionumuzdakı ölkələrdə bu qrip qeydə alınıb. Və bizdə də 3 yaşında bir uşağın rəsmi olaraq qeydətə alındığı bildirildi. Nədənsə siz qeyd etdiyiniz qurumlar bunu gizlətməyə çalışır. Daha effektiv olmazdımı ki, bu qəbul olunsun və sadəcə olaraq sizin də qeyd etdiyiniz kimi əhaliyə bunun profilaktik tədbirləri qarşısını almaq. Təbii, ümumiyyətlə, genofondun təhlükəsizliyi məsələsi birbaşa dövlətin çiynində olan məsələdir. Biz bu situasiyalarda karantin tədbirləri, bunun dövlətin məlum qurumları var, sanitar-epidemioloji idarə var, bunların nəzdində olan strukturlar var, Səhiyyə Nazirliyi var, digər müvafiq nazirliklər var. Bunlar bircə şəkildə işləyib, bu infeksiyanın vaxtında lokallaşdırılması və az insan tələfatı, az işçilərlə bundan çıxmamız üçün bütün şərait qurulmalıdır. Buna ciddi yanaşılmalıdır. Amma çox təəssüflər olsun ki, biz bunun əksini gördük. Ümumiyyətlə, cəmiyyətdə xalqımıza bunun qarşısında və bir çox qriplər, tək bu donuz qripinə aidiyyətli yoxdur, quş qripi də hələ də mövcuddur. Bunların qarşısını almaq üçün profilaktik nə məsələ buradadır ki, epidemiya meyilli bütün, məsələn, bu karantin infeksiyalarının əsas xüsusiyyəti nədir? Bunlar epidemiya və pandemiya törədə bilərlər. Bunlar sərhəd tanımır. Hətta bir qitədən digərini adlaya bilərlər. Ona görə də bu infeksiyalar yayılanda bütün tədbirlər, hədəflər ona yönəlir ki, maksimum infeksiya lokallaşdırılsın, onun sərhədi azalsın, yəni yayılma imkanları məhdudlaşdırılsın. Hər infeksiyanın da özünə məxsus yanaşması var. Bu ilə bağlı Amerika kəşf eləməyə də ehtiyac yoxdur. Dünya Səhiyyə Təşkilatının müvafiq tövsiyələri var. Hətta lazım olan ölkələr Dünya Səhiyyə Təşkilatı texniki yardım göstərir, başqa yardımlar göstərir. Əgər xatırlayırsa, quş qripi yayılanda Londondan bura mütəxəssislər gəldi. Bunlar hamısı Dünya Səhiyyə Təşkilatının xətti ilə və burada bizə xeyli kömək elədilər və bu məsələ burada həllini tapdı. Çünki belə yayılan infeksiyalar bir ölkənin problemi deyil, bu dünyanın problemidir. Cəmiyyət içində belə bir fikir var. Ola bilər ki, bu yanlış fikirdir. Sizin fikrinizi öyrənmək istəyərdik. Belə deyirlər ki, əgər bu qrip mutasiya olmasa, sabit qalsa, il belə keçdikcə insan orqanizmi buna adaptasiya olacaq və demək olar ki, adi qripə dönəcək. Məsələ buradadır ki,
qripin bu ştamı 2009-cu ildə peyda olub, ikinci bir təsadüf. Gələn, biz hansı ştamla üzrə olacaq deyə bilmərik. Ola bilər, İspan qripi tipində bir ştamla üzrə olaq, ola bilər, tam yüngül formada, tam ağır formada. Onu demək çox çətindir. Çünki virus bir nukleotid zənciri, o replikasiya edir, onun tərkibi dəyişir, dəyişəndə xassələr də dəyişir. Ola bilər, o çox agresiv bir xasiyyə malik olsun, ola bilər, çox yüngül gedişdir. Biz onu proqnozlaşdıra bilmərik, təəssüflər olsun. Virus həyatın qeyri-hüceyrəvi formasıdır və 21-ci əsr bir virus əsridir. Ona görə də bu, hər yeni virusun özünü necə davranmağını biz deyə bilmərik. Və hər vaksin də əvvəlki illərin ştamlarına hesablanıb. Yeni ştam o vaksin ola bilər, heç uyğun olmasın. Ona görə də vaksinasiyanın özü də bu situasiyada effektiv sayıla bilmir. Bəli, immun sistemi möhkəmləndirmə tədbirləri, çoxlu vitaminli qidalanma, soyuqdan qorunma, yəni mümkün qədər əgər hansısa bir soyuq dəymə xəstəliyi olsa belə yataq rejimində bunu keçirtmə, lazımi tədbirlərə riayət eləmə əlbəttə xəstəlikdən qorunma şansını yüksəldir. Amma nəzərə alaraq ki, bizim immun sistemimiz kifayət qədər möhkəm deyil, bu streslərlə, bu qidalanmaqla və s. Ona görə də insanlar daha həssasdır bu virusa yoluxma aynı ki vaxtda. Son sualım, bu donuz qripi ortalığa çıxan müddətdə belə bir xəbər yayıldı ki, ölkəyə zərdablar gətirilib və bunlara artıq hətta 40 manat qiyməti qoyulmuşdur. Bu qanunidir, yoxsa qeyri-qanuni bir hərəkətdir? Mən hesab edirəm ki, heç bir zərdabın, heç bir vaksinin bu situasiyada önəmi yoxdur. Hətta donuz qripinin bu ştamı 2009-cu ildə olandan demək olar ki, fərqlidir müəyyən qədər. Yəni, onların arasında mikroskopik fərqlər var. Amma xassə baxımından demək olar eynidir. O baxımdan da bu cürdə ad simvolik davam edir. Və bütün o prosedurlar, hansılar ki, var, yəni zərdablar, vaksinlər və s. immunoglobulinlər. Bunlar, yəni vaksin əslində nədir? Vaksin ya virustan götürülmüş antigendir, bədənə yerilir, bədən ona özü hazırlayır antitillər. Bu bir preventiv tədbir olaraq vaxtında görülməlidir. Vaksindən bədəndə antitel hazırlamana bir zaman tələb olunur. Hazır antitillərin bədənə yeridilməsi passiv immunizasiya metodları da var. Amma mən yenə deyəm, olan heç bir qripdə hələlik keçərli deyil. Təəssüflər olsun. Təşəkkür edirəm. Buyurun.